Bam, bam, bam. Aha. Düzgün məsafədə dayan. Hə, rəqiblə bax belə dayanılır da. Əla. Sol ayağın mənim sağ ayağımın xəttində. Hə, əsas odur ki, sağ əlin bax. Görsən yenə də əyrisən. Biraz da solda dayan. Hə, vəsə. İndi sağa at, görsən çiynivin və ayağımın xətti ilə düz gəlir. Bax bu düzgün duruşdur. Boks kisəsində də, lapada da və döyüşdə də istər-istəməz belə dayanılır. Ha, bam, bam. Bilirsən niyə dəqiq vura bilmirsən? Sağ ayağı bu yenə bura atırsan. Biraz da var. Bax, balansı itirirsən də sən, itirirsən də. Bu xəttlə at, bu xəttlə, bu xəttlə. Bəli, bəli, bəli. Bax öz xətti ilə, öz xətti hara baxır? Bax bura. Sən amma belə atırsan. Hemen böyle. O buradan balansı pozursan, ayaqlar yaxındır. Buradan sən balansı pozursan. Bax, ayaqlar biraz, bax buna bax. Stoyka bax budur. Balanslı şəkildə stoyka budur, bax. Belə yox. Sol ayağın, sol ayaqdan azca sağda oldusa, bax bu şəkildə, şu. Bu oldu balans. 2 çıx 2. Hə. Dirsək yerində. 2 çıx 2. Əla. 2 çıx 2.